xəbər verdiyimiz kimi, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin İdman Cəmiyyətinin İdman Təlim Şöbəsinin rəisi, polis polkovnik leysanantı Eduard Məmmədov və ZV Fight Akademiyinin məşqçisi Ayaz Mehdiyevin tələbələri kickboxingin vako versiyası üzrə Dünya Kubokunda 8 medal qazanıblar. İstanbulda baş tutan yarışda parlaq nəticəyə imza atan idmançılarımız artıq vətənə qayıdıblar. Həni idmançı kimi, həni məşqçi kimi bu yarışa qatılmışdım. İdmançı kimi 3 dənə döyüş keçirdim və qalib gəldim. 9-cu dəfə Dünya Kubokun sahibi oldum. Mənim tələbələm 6 nəfər qızıl medal qazandı. Bu yarışda da mənim oğlum Raul Məmmədov çıxış elədi. Raul Məmmədov çox gözəl döyüş göstərdi. İlk dəfə beynəlxalq yarışı idi. 3 dənə döyüş etdi. Ancaq finalda məğlub oldu. O da bir xal hesabına. Mən ona məğlub hesab eləmirəm. Ona görə ki, yəni Raul elə kateqoriyada döyüşürdü ki, Raulun 11 yaşı var. 12-13-14 yaşları. Özündən 3 yaş böyük uşaqlarla döyüşdü. Tək Raulun yox, bütün uşaqların elə gələcəyi də bizə avqust ayında Baku versiyası üzrə Avropa çempionatı gözlənir. Və inanıram ki, bu uşaqlar orada həmişəki kimi yenə də qızıl medalla vətənə qayıdacaqlar. 4 döyüş vuruşdum və 3-ü qalib gəldim. 4-cü uduzdum 2 hala və 37 kiloda 2-ci yeri qazandım. 63,5 kilogram çək dərəcəsində loşik versiyasında 4 döyüş keçirdim. Yarı finalda ağır zədəm olmuşdu. Buna baxmayaraq bu da finalda Bulqar idmançısını məğlub edərək Dünya Kubokunun sahibi oldum. Bu uğuruma görə ilk başta müəllimim Eduard Məmmədova dərin minnətdarlığımı bildirirəm. Müəllimim Eduard Məmmədovun rəhbərliyi altında bu yarışa həqiqətən çox yüksək səviyyəsində hazırlaşmışıq. Bizim bir məqsədimiz var idi ki, bayrağımızı ən yüksək pillədə dalğalandırıb vətənimizə qızıl medalla qayıdaq. Və şükür olsun ki, məqsədimizə çata bildik. 74 idmançı ilə qatıldığımız turnirdə ümumi 51 medalla geri dönürük. 13 qızıl medal, 16 gümüş medal, 22 bürünc medal qazandıq. İnşallah gələn ildə bu rekordu təzələmək üçün yenidən daha böyük heyətlə iştirak edəcəyik. 81 kilo çəki dərəcəsində low kick versiyası üzrə 4 döyüş keçirdərək çempion oldum. Bu qələbəmin səbəbkarı Eduard Məmmədovdur. Ona təşəkkürlərimi bildirirəm. Bu yarışda 45 kiloqram çəki dərəcəsində iştirak edərək 2-ci dəfə Dünya Kubokunun sahibi olmuşam. Buna görə müəllimim Eduard Məmmədova minnətdarlığımı bildirirəm. Xatırladaq ki, Vako versiyası üzrə Dünya Kubokunda Eduard Məmmədovun yetirmələri 6 qızıl, 1 gümüş və 1 bürünc medalın sahibi olublar. İnşallah güncəlin hamısını aparsın.